İnnovasiya həftəsi çərçivəsində keçiriləcək növbəti tədbir Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi və Femtech platformasının birgə təşkilatçılığı ilə baş tutacaq. Femtech, Qadınlar Texnologiyada adlanan tədbirin keçirilməsində əsas məqsəd, qadınların texnologiya sahəsi üzrə marifləndirilməsi, bu sahədə təhsilin vacibliyi və geniş iş imkanları barədə məlumatların verilməsi, texnologiya sahəsində fəaliyyət göstərən lider qadınlar arasında şəbəkənin yaradılmasıdır. Çox sevindirici haldır ki, təhsil statistikasından biz baxanda biz görürük ki, son 10 ildə qadınların, qızların texnoloji fənlərin seçilməsi qat-qat artır. Bu o deməkdir ki, 34-35% artıq STEM üzrə təhsilə yönlənir qızlar. IT sahəsi dediyimizdə bu çox zaman bu sadəcə olaraq bir IT mütəxəssis və yaxud da proqramçı olduğu anlamına yəni gəlib çıxarır. Bu çox-çox yanlış bir düşüncədir. Çünki IT sahəsi çox genişdir, çox maraqlıdır. Əgər qızlar STEM üzrə təhsil seçəndə bu deməkdir ki, bu rəqəmsal marketoloqdan nanobioteknoloji mühəndisə kimi geniş iş imkanları yaradılmasına onlara yol açır. InnoWeek İnnovasiya Həftəsi 14-19 dekabr tarixlərində keçiriləcək. Yeni növ koronavirus pandemiyası şəraitində tədbirlər onlayn şəkildə təşkil ediləcək.